Əbu Davud da hədis bu səbəbə Ayşə rədiyallahu anhına gəlir, Ankara'dan gəlir ki, deyir ki, Rəsul sallallahu əleyhi və səlləm bitir namazında Ailə surəsini, Kəfirun surəsini və son tək olaraq İxlas surəsi oxunmamış yatmazdı. İndi buna daim əməl eləmək, daim əməl etmək olar. Dəyişmək olar yəni. Daim əməl etmək olar. Problem deyil. Yəni bir şey ki, sünnədə varid olub və onun daima edilməsinə bir maniyyə, bir qadağan yoxdursa, onu daim edə bilərsən. Yəni, məsələn... Bidət olan bir şey yoxdur. Xeyr, sən sünnəyə əməl edirsən. Hətta Allah Rasulunun bəzən etdiyini sən daim edə bilərsən. Əgər ona mane olacaq və ya onu daima edilməsinə qadağan deyəcək bir dəlil yoxdursa, problem yoxdur. Məsələn, Allah Rasulundan ondan çox sahabə nəql edib ki, Rasul sallallahu aleyhi ve sellem təşəhhüddə barmağını qaldırardı. Və bəzi sahabələrdən gəlir tərpədirdi. Sən indi bütün ömrün boyunca tərpətsən. Nəsə problem var? Bütün ömrün boyunca tərpətmədən saxlasan. Problem var? Və şək yoxdur ki, ən gözəli nədir? Ən gözəli. Həm bunu, həm də bunu tətbiq edəsən. Ən gözəli budur. Hətta Allah Rasulunun sünnətini yaşayasan və yaşadasan deyə. Bu özü sünnəni hifz etməyə və unutmamağa səbəbdir. Hədis əhlindən bəzilərindən soruşanda ki, hədis əhli bu qədər hədisləri necə yadda saxlayır? Deyirlər ki, çünki onlar rəvayət etdiyi hədisləri əməl edirdilər. Bəzi hədislər deyirlər ki, mən öz kitabıma əməl etmədiyim hədisi yazmadım. Yəni, elmlə əməl etmək, bəzən qardaşlar sual verir ki, oxuyuram, yaddan çıxır. Söhbət hədisdən gedmir, sünnədən gedmir tək. Ümumən, deyil, elm. Elmi qorumağın ən gözəl yolu nədir? Onunla əməl etmək və dəvət etmək. Bu, elmi hifz etməyin ən gözəl yolu. Bəs o, hərdən misal üçün, mən bir qiymək görə səhvələm, hənəfi fikrində var. Yəni, onlar lə iləhə illallah da barmağı qaldırırlar, sonra sağırlar. Ona heç bir dəlil yoxdur, qardaş. Ona heç bir dəlil yoxdur. O, yəni, bir rəydir və heç bir dəlil yoxdur. Yəni, hətta zəif belə olsa, münkər belə olsa, bir dəlil yoxdur. Heç bir dəlil yoxdur. Bütün dəlillər onu göstərir ki, Allah Rasulü namazda, təşəhhüddə ta salamlarsan barmağını, şəhadət barmağını qaldırıb, həmçinin tərpədir. Və barmağa baxır da. Və barmağa baxır. Bir də... Və belə bir dəlil yoxdur ki, məhz şəhadəti deyəndə və lə iləhə illallah deyəndə barmağını qaldırıb. Belə bir dəlil yoxdur. Heç zəif və uydurma belə bir dəlil yoxdur. Baxıcam, Allah elinizə bərəkət verir. Yəni, onlar əslində bunu deyərkən dəlili onsuz da istinad edib deməyiblər. Misal üçün, imamla namaz qılırsan, belə deyək, bizə fətəhiyyətdə olan duaları elədik, Allahümma sələvə barikə, axırıncı dörd duanı. Barmaq ondan sonra mı aşağı salınır, yoxsa imam tağa salam verənə qədər, yəni barmaq, şəhərdə barmağa qaldırılmış olur? Yəni, bunu mən şəxsən bilmirəm. Əslində bu ixtiyaridir. İstəsən, saxlaya bilərsən, saxlaya bilərsən. İstəsən, duanı qutarmırsansə və dua etmirsənsə, sala bilərsən. Və ən yaxşısı budur ki, imam salam verənəcə, özün müəyyən dualar et. Hətta o duaları, dualar sonra da? Bəli. Peyğəmbər sallallahu aleyhi və sələm buyurdu ki, kim namazın sonunda dört şeydən Allaha sığındı, ondan sonra istədiyi duanı eləsin. Gündəlik zikirlərdən olan dualar var, misal üçün də, hər hansı bir göstərsən, misal üçün. Bəli. Onu, misal üçün, şəxsən mən bir ağam adam kimi, bilməyən adam kimi, ərəb dili bilməyən adam kimi, yəni duanın yəni, təcrübəsi mənə çox təsir edir, ona görə, misal üçün, onu... Azərbaycanca duadır mı deyirsən? Yox, yox, ərəbcə ona deyirsəm, təcrübəsini bilirəm belə deyirdi, amma bu bidət olmaz ki, yəni səhər axşam zikirlərindədir. Misal üçün, Allahümün əsələlük, afirə, afiyyətə, bir dünya var, əkirə. Yəni, bu çox xoşuma gəlir bu dua. Onun misal üçün, o dörd duadan sonra mən edə bilərəm. Hansı duadır səhər axşam zikirlərində? Rabbənə ətinə fil dünyə həsənə. Yox, Allahumma inə sələlük, afirə, afiyyətə, bir dünya var, əkirə. Hə. Onu. Yəni, o çox, yəni, mən şəxsən çox təsir edir o dua. Onu olar, amma qayda kimi qoyma. Yəni, bəzən istəsən, məsələn, namazdasan, nəsə bir sıxıntıdasan. Səhər axşam zikirlərində var, ya hayyu, ya qayyum, bir rəhmətikə əstəğir. Həmin duada bilirsən ki, orada çətinliyin asanlaşdırılması üçün edilən duadır. Bir çətinliyin varsa, namazda ürəyvə gəlib, istəsən o duana dua etmək edə bilərsən.
Və məsələn, müsəlman qalasında müəyyən dualar var. Sıxıntı anında edilən dua, borcdan qurtulmaq üçün edilən dua. Dörd şeydən Allah'a sıxındın. Necə ki, sahabələrdən Əbu Umamə, bir gün Peyğəmbər sallallahu aleyhi ve sellem girir məscidə, Əbu Davudun sünənində gəlir bu rəvayət. Görür ki, Əbu Umamə namaz vaxtı deyil, oturub məsciddə və bikefdir. Səbəbini soruşanda deyir ki, borclarım var və ödəyə bilmirəm. Və Allah Rasul deyir ki, sənə elə bir dua öyrədimmi ki, bu duana Allaha dua edəsən və Allah subhanətələ səni bu kədərdən, bu qəmdən, bu borcdan qurtarsın, deyir bəli. Və bu duanı öyrədir. Allahumma inni a'udhu bika minəl həmmi vəl həzən. Allahım, kədərdən, qəmdən sənə sığınıram. Və a'udhu bika minəl cübni vəl buxul. Paxıllıqdan və qorxaqlıqdan sənə sığınıram. Və a'udhu bika minəl azzi vəl kəsəl. Acizlikdən və tənbəllikdən sənə sığınıram. Və a'udhu bika min dalə'id-deyni və qələbətir rical. Borc altında, yəni əzilməkdən və insanların qınağından sənə sığınıram. Birdən bir insan namazın içərisində istəsə bunu etmək, salamlardan qabaq edə bilər, edə bilər. Problem yoxdur. Bidət də deyil. Və lakin o şərtlə ki, qayda qoymasın. Yəni, qayda qoymasın ki, mən hər namazda və ya hər məğrib namazında və ya hər sübh namazında salamlardan qabaq bunu edim və ya səcdədə bunu edim. Qayda kimi qoymasın. Amma belə istəsə, hansısa namazda nəsə dua bildiyi edə bilər. Azərbaycanca olar ki. Azərbaycanca da etmək olar. Şəx, namaz qılanda Fatihə surəsini oxudum, qurtardım. Dərhal surə oxumasan, yoxsa deyəməsən. Bir də hansı surəni oxudum, məsələn, Fatihədən sonra İxlas surəsini oxuyan, qurtardım, məsələn, Vələm yəkulləhə kufvan əhəm. Dedin, bir başa gedirlər səcdə, yoxsa deyəm gözləməsən. Əslində, Peyğəmbər sallallahu aleyhi və səlləm qirayətdən sonra ona səkdə deyirlər, biraz durardı. Bu hədisin cürbəcür rəvayət yolları var və orada bəzi ravilər xəta edərək, bəzi ravilər bu hədisi belə rəvayət ediblər ki, hansı ki, bu rəvayət yolu da zəifdir, həmin ravilərin xətasıdır. Və həmin rəvayətdə gəlib ki, Fatihədən sonra sahabə deyir ki, mən namazda Allah Rasulundan iki yerdə durmağı öyrəndim. Bir Fatihədən qabaq, qirayətdən, bir də sonra. Bunun səhih olanı budur ki, Fatihədən qabaq, qirayətdən qabaq və qirayətdən sonra, Fatihədən sonra yox, qirayətdən sonra. Yəni, qirayətdən qabaq susmaq hansıdır? Qirayətdən qabaq. Yəni, Sübhanəkəni oxuduğun yer. Çünki imam və sən özün səssiz namazda təkbir gətirib namaza girəndə susursan. Yəni, qirayətdən qabaq susursan. Və sonra qirayətdən sonra, tam qirayətdən sonra, murkaya gedməmişdən qabaq, bir anlıq, yəni 2-3 saniyəli durub, sonra murkaya gedə bilərsən. Bu, məsələn, birinci tərəfi. Məsələn, ikinci tərəfi, bəziləri o bayaqki rəvayətə əsasən, elə deyiblər ki, elə zənn ediblər ki, o ikinci durulan yer, sulan yer Fatihədən sonradır. Ona görə deyiblər ki, səssiz namazlarda imam bəzi məsidlərdə olur. İmam Fatihədən sonra biraz xeyli susur, hətta cəmaat Fatihəni oxusun. Şeyxülislam İbn-i Teymiyyə rəhməhullah və Şeyx Əlbəyan rəhməhullah deyir ki, bu bidətdir. İmamın Fatihədən sonra susması ki, cəmaat oxusun, bu bidətdir. Niyə? Çünki Allah Rasulunun sünnətində belə şey varid olmuyor. Və bunun dəlillərindən birisi nədir? Səhih Buxarıda olan Əbu Hüreyrə rəvayəti. Əbu Hüreyrə radiyallahu anhu gəlib Peyğəmbər sallallahu aleyhi ve sellemə deyir ki, ey Allahın Rasulu, mən görürəm ki, sən hər namazda qirayətdən qabaq susursan. Orada nə oxuyursan? O da duanı deyir. Şeyxülislam rahimallah deyir ki, əgər Allah Rasulu Fatihədən sonra da susaydı, Əbu Hüreyrə soruşacaqdır. Ki, qirayətdən qabaq susursan, Fatihədən sonra susursan, orada nə oxuyursan, burada nə oxuyursan. Bu dəlildir ki, Allah Rasulun zamanında belə idi. Ona görə Fatihədən sonra susmaq və cəmaata imkan vermək ki, Fatihəni oxusun və s. belə, bu sünnədə varid olmuyor. Həm də Əbu Hüreyrə rəziyallahu anhu özü dəlildə, çünki hər şey soruşardı. Gecə namazını qılmaq üçün. Allah şey elədilər, ağın çıxartdılar.
deyir ki, vacibdir yatıb durmaq namazında, ya da yatmıramsa mən. Yox, problem yoxdur. Yatmırsansa da gecə namazıdır. Bəli. Bəzi alimlər deyiblər ki, yəni təhəccüdlə qiyamülleyl arasında fərq deyiblər ki, təhəccüd gecə qıldığın namaz, yəni işanı qıldın, hə? Həmən qılmırsan, bilirsən ki, biraz gec yatacaqsan, yatana yaxın qılırsan, bu deyiblər qiyamülleyldir. Yatıb dursan bu təhəccüddür. Amma belə ümumilikdə hər ikisi də gecə namazıdır. Yatmıram. Hər ikisi də gecə namazıdır. Vəssalam. Və lakin ən əfsəli gecənin son üstə birində qılınandır. O da fərqi yoxdur. Adam var, bəlkə heç bütün gecəni yatmır. Yəni şərt deyil ki, mütləq yarım saat yatmalıdır, sonra durmalıdır. Bəli. Və lakin ümumiyyətlə gecə qılınan namazların ən əfsəli gecənin son üstə birində sübhə yaxın olan vaxtdır. Şeyx, sizdən bir sual soruşum. Bu Yunus Aleyhisselamın duasının səhər və əsr namazından sonra zikr eləmək olar, yəni zikr kimi gedir? Xaslaşdırma olmaz. Yəni, duanı edə bilərsən, indi də edə bilərsən. Oturmuşsan, ürəyvə gəldi, 20 dəfə də deyə bilərsən dalbadan, 100 dəfə də deyə bilərsən, problem yoxdur. Yəni, bir insan oturub, ürəyinə gəldi, istəyir. Bəzən olur insan zikrə, duaya Allah qəlbini açır. İnsan o fürsətlərdən istifadə eləməkdir, qardaşlar. Bu Allahdandır. Yəni, bunu yadda saxlayın. Bəzən görürsən, dua eləmək istəsən, elə candarda əlvi qaldırırsan. Bu hamımızda olur. Yəni, dua etmək xətrinə. Hə? Bəzən olur ki, yatdığın yerdə sənə elə bir şövq gəlir ki, deyirsən ki, yox, bir dənə durum dəstəmaz alın, bir iki rükət namaz qılın. Bu Allahdandır. Hətta ona görə sahabilərdən bəziləri deyirdilər ki, mən dua edəndə məni maraqlandırmır. Heç bu mənim dərdim də deyil ki, duam qəbul olunacaq ya yox. Mənim dərdim nədir? O bəzən ki, mənə o şövq gəlir. Və odur ki, o gəlsin mənə. O gələndən sonra onun qəbulu məni maraqlandırmır. Niyə? Çünki bilirəm ki, o Allahdandır. O Allahdandır. Yəni, o Allahdan mənə neymətdir. Ona görə istifadə eləmək lazımdır. Və insan oturub, birdən ürəyinə gəldi, həmin duanı istəyir 100 dəfə demək. Deyə bilər, deyə bilər. Problem yoxdur. Və lakin, qayda kimi qoymaq ki, hər yatandan, yatmamışdan qabaq 3 dəfə deyəcəm. Əsr namazından sonra 5 dəfə deyəcəm. Səhər, axşam zikirləri ilə yanaşı qayda qoyma. Amma məsələn, istəsən, bugün səhər zikirləri ilə yanaşı bir deyəsən 10 dəfə, 15 dəfə deyə bilərsən. Amma qayda qoyma. Çünki qayda qoysan, illə nədir, səbəb nədir? Misal deyək, adi praktikada. Mən məsələn oturmuşam, sən məni gördün ki, məsələn mən, belə deyək, işə namazından sonra oturmuşam, namazı qılmışam, oturmuşam. Başladım 100 dəfə, la ilahə illallah, la ilahə illallah, la ilahə illallah. Ürəyimə gəldi, deyirəm. Sən gəlib məndən soruşsa ki, qardaş, bu nədir? Dediyin, şan qıldın, gəldin, divanda oturmuşsan, la ilahə illallah deyirsən. Bu nədir? Bunun dəlili nədir? Mən buna görə sənə dəlil göstərməyə məcburam? Yox. Dəlil, elə bir zikr illə tutma innal qulub. Qəlblər Allah zikr etməklə rahatlaşır. Qəlbimi rahatlaşdıram, zikr edirəm. Aydın olduq. Necə ki, Ayşə anamız deyir ki, Allah Rasulullah hər halı ilə zikr edərdi. Cunublu olanda da zikr edirsən. Heç nəyə mane deyil. Heyzli qadın da nifaz zikr edir. Zikr heç bir mane yoxdur. Yəni, buna dəlilə ehtiyac yoxdur. Amma fikir ver. Həmin qardaş görsə ki, sən hər gün işə namazını qılandan sonra gedib divanda oturub 100 dəfə la ilahə illallah deyirsən, uca o qardaşın gəlib səndən soruşmağa haqqı var və sən də məcbur sonra dəlil göstərəsən. Niyə? Çünki deyəcək ki, mən səni bir ildir izləyirəm. Bir ildir ki, sən say qoymuşsan və vaxt qoymuşsan, hər gün işə namazından sonra keçib 100 dəfə la ilahə illallah deyirsən. Çünki sən qayda qoymuşsan. Bu artıq bidətdir. Dəlil tələb olunur. Ki, dəlilin nədir bunu etməyə? Aydındır? O belə. Məsələn, sən bu nəyə oxşuyur? Barakallah. O fika barakallah. Məsələn, misal üçün, məğrib ilə iş arası, məğrib ilə iş arası, məğribin sünnəsində qılmışsan. Birdən ürəyin istədi, oturmuşsan, dəstəmazın da var, durub bir 6 rükət namaz qılasan, 2-2, 8 rükət namaz qılasan, 10 rükət namaz qılasan, şey var. Qıla bilərsən? Qıla bilərsən. Amma sən suflərdəki kimi əvvabin namazı deyirlər, Məğriblə işarəsi 6 rükət namaz. 6 rükətin qayda. Bu bidətdir. Niyə? Çünki rükət qoyublar, 6 rükət. Vaxt qoyublar, məğrib işarəsi. Namaza hələ ad da veriblər, əvvabin. Və hələ fəzilət də indiriblər ki, kim qılsa, itmiş malını axtaracaq, tapacaq. Bunun gələcəyi nə olacaq, belə-belə şey. Yadımda deyil. Hə. Bu artıq bidətdir.
aydındır. Çünki belə bir şey yox. Məsələn, İndi o şey borcad məsələsi zarafat çətinmir, amma orada hətta bir hədis uydurublar, yəni uydurma bir şeydir, orada gəlir elə şeylər. Ləfsi yadımdır deyil. Kitab üstündə yoxdur, sən də bilmirsən də üzündən. Harda gəldi deyə bilərsən məsələn. Nəyi? Zikirləri, məsələn, subhanallah. Səhər axşam zikirlərini. Orada sessizə şəkildə. Səhər axşam zikirlərini. Ümumiyyətlə, qardaşlar, səhər axşam zikirləri ki var, onları kitabda yazılan tərtibatla etmək düzgün deyil. Daima o tərtibat üzərində durmaq düzgün deyil. Dəyişməlisən mütləq. Onun dəlli nədir? Tərtibatla oxuyursa, bəs qardaş, onun şərəfdən görmüş. Onun dəlli nədir, dedin? Nəyin dəlli? Həmin o tərtibatla, çünki biz elə... Mən səndən dəlli tələb eləməliyim ki, bu tərtibatın dəlli nədir? Elə avamcasına deyəcəm ki, kitabda tərtibatla yazdım. Kitab bir tərtibatla yazmalı da məcburdur. Kəlləməyallaq da yazsa, yenə də tərtibata qoyacaq. Yəni, bir dua, bir duadan sonra mı kəlməlidir? Qayda nədir ki, o kitabda yazılan kimi mütləq bu olmalıdır, sonra bu, yəni o duana başlayıb, bu duana bitirməlisən. Dəlil nədir ki, alma, armud yemək olar? Çünki şəriətdə halallıqdır, yəni. Əsl olan əşyada şəriətdir, əşyada əsl olan halallıqdır. Yəni, armuda dəlil gətirmək lazım, yer üzərində olan hər şey haram, haram deyən dəlil gətirir. Şəriətdə isə tam əksidir. Sən dəlil gətirməlisən, mən yox. İmam namaz qılırsan, sən iki nəfər, imam təşəhhüddə, ikinci rükətdə ümumiyyətlə belə çox hallarına rastlaşır, ümumiyyətlə barmağını qaldırmır. Bu hal üzrə namaz səhihdir, yox. Ümumiyyətlə təşəhhüddə barmağını qaldırmır. Qardaşlar, ümumiyyətlə, namazda, namazın vacibləri nələrdir, rukunlar nələrdir, sünnələr nələrdir, öyrənin. Yox, belə məlumatımız var. Yaxşı, namazda, təşəhhüddə barmağı qaldırmaq, imamı bıraq, hələ sən özün. Barmağı sənin özün qaldırmağın. Vacib deyilsin, sünnədir. Sünnədir. Sünnəni tərk eləsən, lap bilə-bilə. Namaz batildir. Mən onu bilmirəm. Bilə-bilə. Təbii ki, yox. Yox. Sünnəni tərk eləyəndə, fəqət namazın savabı azalır. Amma namaz batil deyil. Namazı o şeylər batil edir ki, sən bilərəkdən bir vacibi tərk eləsən. Və rukunu tərk eləsən. Rukunu, oxuyub, rukunu. Onlardan birisini. Bunlar elə. Amma sünnələri tərk eləsən, bilmədən, o namazı batilləmir. Sualım, namaz qılanda fərq yox, istər fərz olsun, istər sünnət olsun. Bir nəfəsi Fatihəni oxumaqda problem var? Problem var, bəli. Problem odur ki, nəinki Fatihə? Çünki problem odur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm sünnətinə, yoluna, təliminə müxalifdir, Allahın əmrinə müxalifdir. Və rəttilil Qur'anə tərtilə. Qur'an tərtilinə oxu. Bu Allahın əmridir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem də oxuyarkən Elhamdülillahi Rabbil aləmin Ar-Rahmanir-Rahim Maliki yevmiddin ailə birləşdirmirdi. Və hər ayə sonunda bir saniyə, yəni azacıq dururdu. Yəni qarışdırmırdı bir-birlərini, tələsmirdi. Bugün bəzi məscidlərdə təravih namazını qılan imamlar var. Fatihəni bir nəfəsə oxuyur. Fatihədən sonra su soran bir nəfəsə oxuyur. İki dənə nəfəsə, yəlim Azərbaycandan danışıram. İki dənə nəfəsə qiyamı tamamlayır. Bir nəfəs Fatihənin, bir nəfəs də o biri surənin. Belə. Bəli. Bəli, sünnədə var. Yəni, məsələn, sən oxuyursan ki, sünnədə Bu özü sünnədir. Sünnədə var. Yox, bu özü sünnədir ki, və belə olunsa yaxşıdır ki, fərqi yoxdur namazın içində və ya namazın çölündə. Namazın çölündə Quran oxuyursan və namazın içində cəhənnəm əzab ayələri gəldi, istəsən Allahumma inni a'udhu bika minən nar, Allahumma inni a'udhu bika minən cəhənnəm dua eləyə bilərsən. Cənnətin vəsfi ilə əlaqəli ayələr gəldi. İndi orada təbii ki, bir ayədən gedmir söhbət. Yəni, görürsən ki, bir neçə ayə gəlir. Məsələn, yarım səhifə, bir səhifə Allah Subhanahu cənnətdən danışır. Oxuyandan sonra dua edə bilərsən ki, Allahumma inni əsəlükəl cənnə. Hə? Bu şeylərdə problem yoxdur. Problem yoxdur, yox. Sünnədir. Ona görə deyirəm, problem yoxdur. Çünki bəziləri, bu Hənəfi məzhəbində olanlardan bəziləri var. Onlar deyirlər ki, Namazda belə eləsən, namaz batildir. Və o baxımdan deyirəm, problem yoxdur. Yəni, namaz batil olunmur, problem də ola bilməz, əksinə sünnədir.
Şeyx dedi ki, bu özü sünnədir və sünnədə var. Qardaş, soruş ki, nə fərq var? Nəyin nə fərqi var? Bu özü sünnədir və sünnədə var. Fərq var, yoxsa misal üçün ki? Qardaş, oldu, soruşdu ki, yəni, sünnədə gəlib, yəni sünnədə varid olub və belə eləmək sünnədir. Aydındır. Şeyx, dəndir dəştirir, yəni bizdə bir dənə namaz otağı var. Qapıdan girəndə qiblə belə düşür də. Qardaşlar, necə qapıdan girəndə necə? Qapıdan girən kimi qapının böyrünə düşür də qiblə. Orada imam orada durur. Bax qapı belədir. Hə, qapı girdin sən. Bax qulaq as. Bax qapı belədir. İndi mən girdim. İndi qiblə hardadır? Qardaşın yerində üz o tərəfə. Qardaşım. Mən qapıdan belə girəm, qiblə belədir. Yoxsa belə. Biraz bu tərəfə. Hə, vəssalam, aha. Qardaşlar girir həməşə, qapının ağzında oturur da, hərə bir tərəfdə oturur. Aha. Məsələn, azan veriləndə, iqamə verəndə qardaş deyir ki, birinci gələnlər birinci sətirdə dursun. Halbuki mən onu yerdirəm, mən axıda gəlmişəm. Bu da mən çəkilib dururam arxadakı, qardaş birinci gəlib. Elə bir şey var, yoxsa yox da. Birinci gəlmişəm, mən... Birinci girəm, o girib oturub arxada. Yox, birinci sətirdə deyir. Yəni, bilə, amma birinci gələn girib oturub arxada. İqamə veriləndə mən gəlib dururam burada. Deyir, qardaş... Yəni, o tek məsələsi kimi də. Yox, yox, elə eləmək düşün deyil. Yəni, birinci gəlmişik. Yox, yox, elə eləmək düşün deyil. Yox, elə şeylər düzgün deyil. Belə şeylər düzgün deyil. Düzgün deyil. Əksinə, daha layiq olan imam durmalıdır. İmam o da ancaq azam. Və imamdan da sonra daha layiq olanlar, yəni elmdə, Quran qiraətində, hə, imamın arxasında durmalıdır. Ön sırada deyil, qardaş. Bəli. Aydındır. Hətta elə olsa belə, yox, o cür qayda qoymaq düzgün deyil. Düzgün deyil, yəni... Bizim dəhs namazımız var, indi bu kebab deyirdik də. Yəni kimsə, üzr istəyirəm, kimsə gəlib indi durdu birinci səhvdə, sən dinən ki, yox, mən səndən qabaq gəlmişəm, növbəmi kəsdin. Belə də axı. Yox, belə olmaz şəriətdir, belə şey. Mən saat 4-də gəlmişəm, sən 5-i gəlmişəm, gələn ki, durdum. 4-də gəlmişdin, oturardın orada. Orada oturmaq olmur, dax qalmaq. Oturmaq olmur və salam tutardı, heç bir şey. İqamə verildi, kim haradadır, orada da durur. Bəli. Köz üstündə pişən dəhs namaz alınmalı təzədən dəhs namaz var. Yox, yox. Yeməkdən ötürü dəhs namaz almırsan. Bir dənə dəvə ətindən ötürü. Dəvə əti deyildi ki. Hə. Dəvə ətindən ötürü. Dəvə ətindən ötürü dəhs namaz alırsan. Bir də bəyənilir dəvə südündən ötürü. Dəvə südü içsən. Həsən hədisdə gəlib. Dəvə südünü içsən. Dəhs namaz almaq bəyənilir. Və lakin dəvə ətini yemək. Səyi budur ki, dəstəmazı pozur. Dəstəmaz almalısan. Yox. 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 O qardaş, o bəzi məzhəbçilərin, məsələn, Hənəf məzhəbində olan bəzi imamların və s. belə dedikləri şeylərdir. Elə deyil. O alimlər ki, deyiblər, məsələn, İmam Əhməd kimi, Həmbəli məzhəbində də bu əsas rəydir. Dəvəti dəstəmazı pozur. Onun dəlilləri var. Məsələn, Səhih Müslimdə sahabə gəlir, Peyğəmbər sallallahu əleyhi və səlləmə açıq aydın sual verir. Deyir, ey Allahın Rəsulu, qoyun ətindən ötürü dəstəmaz almalıyıq, qoyun əti yeyirik, mal əti yeyirik. Deyir, yox. Deyir, bəs dəvə ətindən ötürü, deyir, bəli. Və səlləm. Və sahabələr də buna görə əməlliyir. Bizdə işdə bir vəziyyət belədir ki, burada girirsən təharətə, burada divarda olanlardandır, o xaricə. Buradakı duşlar şeylərdir, bu unvan bəli. Sən burada dəstəmaz alalı, o xaricə gəl orada səndən üzvə, orada. Bəli. Bu problemdir orada. Yox, dəstəmaz var, problem deyil. Dəstəmaza maneçiliyi yox. Hə? Demə, orada demə. Demə orada. Sən dəstəmaz alalı bilmirsən. Ya çöldə dinən. Gəlir elə sənin qabağında başlayır. Ya çöldə dinən, ya ürəyində dinən, amma yox, orada demə. Yox, problem deyil. Yox, dəstəmaz səhidir, dəstəmaz üçün maneçiliyi yox. Bir də namaz qılanda bizdə məsələn işdə olur da. Bunlar şərtdir ki, ortada olsun. Yəni elə yeri var ki, bizdə məsələn sıxdır, dardır yer. Dardır yer imkan daxilində ortaya yaxın olsun. Bəli. İmkan daxil, imkan yoxsa eyb etməz. Birdən elə bir yer ola bilər ki, imam durub burada, cəmaat demək olar ki, məsələn, imam belə durub, cəmaat demək olar onun sağından səhv tutub, hə? Eyb etməz, namaz səhiyyidir. Və lakin sünnədir ki, müstəhəbdir ki, bəyənilən budur ki, imam ortada durmalıdır. Buna çalışırsan, nə qədər imkan var edirsən. Bizdə olunur mənə imkan yoxdur. Bizdə bir də bir dənə problem belə ki, talət bizə şeydə, şirkətlərdə biraz küskünlər Ayaq üstə şeylənmək üçün ehtiyac varsa edə bilər, problem yoxdur ayaq üstə. Sənə görə orada otursun, başı düşündə olacaq. Və salam, qutardı. Bəli, problem yoxdur. Problem yoxdur. Bəzə ehtiyat edirsən, süt qoyursan. Problem yoxdur.
Allah kim olsun. Həl subu bayaq ki, dəlildə, hamısın əxsusən qayrasına hədis, ona özün yətləşdir. Amma aşağı orada Allah'ında gəlib ki, kim desə ki, belə, yani çox vaxt şey gətir, dəlil gətirilər ki, bizi görəndə deyilər ki, siz belə olmazlar, vaxtın mazlar. Rafislər? Yaxşı, biz o rafislərə dəlil gətirsək ki, Cəfər Sadiqdən soruşurlar, ayaq üstə bövrləmək olar ya, olmaz. O deyir ki, ləbəs, heç bir problem yoxdur, keflə geçsin. Necə olasa? Yəni, ayaq üstə, yəni, Allahım müstəğan. Yox, mən zarifət eləmirəm. Yəni, öz kitablarında Bihar-ül-Ənvar, Vəsail-ül-Şi'a, Hurr-ül-Amili, Molla Bağır Məclisi, o zirzibillərdə, kitablarda nə qədər hədislər gəlir ki, İmam Cəfər Sadiqə gəlib sual verir ki, ayaq üstə bövrləməyin hökmü, ləbəs, heç bir problem yoxdur. Gedişində o. Aydındır. Həmən demək istədim budur ki, yəni ayaq üstə bövl etməyi nə problem eləmişsən? Problem bu deyil, problem sənin Allahdan qeyrisinə qurban kəsməyin, Allahdan qeyrisindən övlad diləməyin, Allahdan qeyrisinə dua eləməyindir. Şirkdir, böyük şirk. İmin səhə gözən salmaq üçün sal belələ, ona bağa ayaq üstə getir, ona bağa, ona bağa, damaq eləkdir. Sən də o indi dəlil yanımda deyil, olsaydı deyərdim. Yəni, girəndə o şey nə gir, həmin rəvayət nə gir ora? Cil səhifəsində sən yəni, hə? Bəqərə sürəsi 85. Orada o yox xəstələr və səfərdə orusun. Bəli. O, orada deyir ki, mən bir də oxudum, yəni, konkret qadağa gəlməyib. Ayənə axı nə gəlir? Bu, əntə sumu? Hə? Qardaş, nə sual verdi? Və ən təsumu xayrun ləkum. Oruç tutmaqınız isə sizin üçün daha xeyirlidir. Qardaş sual səfərdə? Verdi ki, səfərdə olan, bir də xəstə olan. Mən bir dəfə bir başqa ölkədə idim. Məsciddə gedmişik. Məsciddə də Azərbaycanların məsciddir. İlk dəfə gedirəm. Məsciddin də imamı Rafisidir. Gördülər, biz Azərbaycanlıyıq, gəldilər, indi başqa ölkədir, yad ölkədir. Hal-əhval aldıq və Ramazanda idik. O qatı rafisi idik. Gördük ki, biz orucluyuq və rafislər də səfərdə oruc tutmurlar, yəni haram görürlər də qəti. Və həmin ayəni gətirdi Bəqərə surəsində həmin ayəni. Ki, Allah subhanət Allah, bax bir ayədə nə deyir? Quranı gətirib belə. Oxuyur, da bilmirdim, də ərəb dilini bilir, yoxsam aktyorluq eləyir. Açıb deyir, görsən Allah subhanət Allah deyir ki, səfərdə olanda və xəstə olanda tutmadığın günlərin əvəzini başqa günlərdə tutarsan. Deyirəm ki, orada üç dənə ona cavab verdim mən. Birinci dedim ki, Allah subhanət Allah deyir ki, səfərdə olarkən... Xəstə olarkən tutmadığın günlərin əvəzini tutarsan. Allah subhanət Allah demir ki, tutma. Xəstə oldun, tutma. Səfərdə oldun, tutma. Yəni deyir, birdən tutmasa, ixtiyarıdır da, tutmasan, tutmadığın günlərin əvəzini sonradan tutarsan. Bu birinci cavab oldu ona. İkinci cavabım oldu ki, dedim, sən səfəri deyirsən mənə indi. Səfər, əlhamdülillah, ağır olsa... Tutmayacam, yüngüldür, tuturam, ixtiyaridir, dedi yox, qəti olmalıdır. Dedim, bəs, orada səfərdən əlavə xəstəliyi də gəlib axı, xəstə olsaz. Dedim, sən qrip olsan birdən, oruc tutmayacaqsan, düdü tutasan. Dedim, niyə axı, o da xəstəliyidir. Dedi yox, baxır xəstəlikdən xəstəliyə. Dedim, baxır səfərdən səfərə. Və ixtiyaridir bu. Və ən sonda da ayənin axırını dedim, oxu. Ayənin axırında da Allah subhanətələ, o ən təsumu xayrullak. Oruç tutmaq isə sizin üçün daha xeyirlidir. Allah subhanətlə səfərdə buyurur ki, səfərdə və xəstə olsaz, hə? Oruç tutmadığınız günlərin, yəni şayət tutmasaz, əvəzini başqa günlərdə tutun. Yəni qəzasını. Və lakin nəticə, və ən təsumu xayrulləkum. Oruç tutmaqınız isə sizin üçün daha xeyirlidir. Sahabələr tutmaqı bənsin. Sahabələrlə tutan da olub tutmasa. Bəli, ixtiyaridir, lakin tutmaq daha xeyirlidir. Yəni, əgər heç bir problem yoxdursa, tut. Bu daha xeyirlidir. Gələn hədis onda sünnə orucuna aiddir. Bir sahabə oruçdur, sahabə yığışır başına, deyir, bu səfərdə oruç tutmaq bir şeydir, bu sünnə orucuna aiddir. Yox, sünnə orucundan söhbət. Biz artıq dedik yaxı, biz dedik, məşəqqət varsa, orada çünki sahabə özünü məşəqqətə salmışdı. Sahabə özünü çətinliyə salmışdı.
şəxsən şəxsə dəyişir. Bəs dedim axı, səfər əslində ixtiyaridir və lakin tutmaq daha xeyirlidir. Və lakin tutmağın sənə zərər olacaqsa, sıxıntıya salacaqsan, tutmursan. Durun inşallah. Durun. İhlasla.com saytı tərəfindən təqdim olundu.